Yazın gəlişi bu il Əfqanistan üçün həm düşərli, həm də düşərsiz olub. Adətən quraqlıqdan əziyyət çəkən bu ölkədə əhali bu dəfə sel sularından bərəkət gözlədikləri halda fəlakət görüb. Bir neçə gün əvvəl həmin sel suları torpaq sürüşməsinə səbəb olub, minlərlə insan ölmüşdü. Bu dəfə isə ölkənin şimalında çaylardakı daşqınlar 80 nəfərin ölümünə səbəb olub, 200-ə yaxın insan hələ də itkin hesab olunur. Vəziyyətlə əlaqədar ölü sayının artacağı istisna olunmur. Yerli əhali daşqınların səbəb olduğu dağıntılar altında sağ qalanların axtarışına çıxıb. Təbii fəlakət yüzlərlə evə ziyan vurub. Bəzi yaşayış məntəqələri tamamilə dağılıb. Yolların bir qismi isə yararsız vəziyyətə düşüb. Rəsmilər bölgə əhalisinə ərzaq və digər zəruri vasitələrdən ibarət humanitar yardım toplamağa başlayıb. Əfqanistanda sonuncu dəfə mayın 2-sində kütləvi şəkildə insan ölümü ilə nəticələnən təbii fəlakət baş verib. Həmin vaxt torpaq sürüşməsi nəticəsində 350-dən çox insan dünyasını dəyişmişdi.